Hər il Bakıda keçirilən Beynəlxalq Caz Festivalı bütün caz həvəskarları üçün gözəl ənənəyə çevrilib. Bu dəfə təşkilatçılar melomanlara sürpriz hazırlayıblar. Bakı Fransız Liseyinin şagirdləri ziyarətçilər üçün dünya hitlərini ifa ediblər. Konsert çox möhtəşəm keçdi. Ümid edirəm ki, gələcəkdə müxtəlif musiqi məktəbləri konservatoriya bizə qatılacaq. Gənc ifaçılar da öz heyrətlərini gizlətmirlər, etiraf edirlər ki, bəzən çətin olsa da Mədəniyyət və İncəsənət Universitetinin tələbələrdən ibarət estrada orkestrinin üzvləri ilə işləmək onların köməyinə çatıb. Səhnədə çıxış etmək mənim çox xoşuma gəldi. Mahnı oxumağı çox sevirəm, məşq prosesində çox bəyəndim. Düzdür, biraz çətin idi, amma bu normaldır, hər şey asan başa gəlmir. Hər şeyi xoşuma gəldi. Çox maraqlı idi. Mən Shakira'nın Try Everything mahnısını ifa etdim. Bu mənim sevimli mahnılarımdan biridir. Orkestrin ifasında bu mahnı çox gözəl səslənirdi. Musiqiçilər də Bakı Fransız Liseyinin şagirdləri ilə birgə layihədən razı qalıblar. Uşaqlarla çıxış etmək onlar üçün rahat olub və gələcəkdə birgə layihələrin keçirilməsinə ümid edirlər. Uşaqlar uzun müddət də hazırlaşırdılar. Bizim birgə konsertimiz uğurlu keçdi. Çox maraqlı əsərlər səsləndi. Mən burada vokalçı kimi iştirak etdim. Mənim üçün bu konsertə çıxış etmək çox xoş oldu. Belə caz musiqisini ifa etməkdən zövq aldım. Bakı Fransız Liseyi uşaqların fransız dilində təhsil üçün yaradılıb. Liseydə Azərbaycan və digər dillərdə tədris olunur. Şagirdlərə verilən atestat Fransa Milli Təhsil Nazirliyinin standartlarına və tələblərinə uyğundur. Məzunlar isə öz seçiminə uyğun olaraq Fransanın istənilən təhsil müəssisəsində təhsillərini davam etdirmək imkanını qazanırlar. Сюрея Гулиева, Василий Попов, Наипаджиев, CBC.